Dərsliklərdə buraxılmış kobud səhvlər. Dövlətin adı yazılıb xəritəmizdə. Nə bir paytaxtı var, nə bir şəhərin adı var. 56 elmi səhv və qüsur var. Razılaşmıram ki, orada 56 qüsur, 56 səhv. Səhlənkarlıq yoxsa tarixə qəsd. Boş məlumat yönümlü və məzmunu ağırlaşdırılan materiallarla doldurulmasına gətirib çatır. Elə biabırçı mətnlər var ki. Dərslik müəllifləri ittihamlara cavab verir. Aramızda olan söhbətlər ictimailəşdirmək üçün deyil. Bu barədə ictimailəşdirməkdən çəkinmək lazım deyil. Bu dərslikdir, buna bizim evladımız oxuyur. Elin sözündə, saat 15:10-da. Təqdim olunan xəritələrdə müəyyən qüsurlar var. Nə xəritə toplulları çap edirlər, nə var, yəni, dünya tarixində nəyiniz var? Sponsorlar: Minbərəkət, Halal Neymət, Z-Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.